danışır səssizdə onu izləyirəm. Səs o qədər şirindir, mənim məhsildir. O danışır səssizdə onu gözləyirəm. Sanki o səsi ilə canıma qəst edir. Axır ki danışdığım mən dilə gəldim. Axır ki danışdım, mən dilə gəldim. Dedim, bağışlayın, sözünüzü kəstim, səsinizə alışdım, mən dilə gəldim. Özüm də bilmədən yaman tərəsdim. Mən onun səsinin hərarətindən dedim ki, razıyam, gəl olaq tanış. Biraz görünüşündən, xasiyyətindən sən necə bilirsən, özündən danış. Nəysə, bu qızla danışıram, mənə zəng gəlir. Danışıram, mənə zəng gəlir. Telefona baxdım ki, yazılıb gülür. Elə bir qızla danışmağımı bilir. Durmadan zəng edir mənə sevgilim. Nəysə, biraz danışıb, dedim işim var. Məni üzülürsən, sonra danışarıq. O isə ad boy vermək istəmir. Təkrar, məni üzülürsən, sonra danışarıq. Dedim və tələsik ad boy ver. Bilmirəm, o nə fikirləşir, niyə belə etdi. Telefon əlimdə kontakta girdim. Sevgilimin adını tapıb ona zəng edirəm. Alo Ayzan, sevgilim, eşidirəm səni. Alo Ayzan, sevgilim, eşidirəm səni. Bayaqdan durmadan zəng edirdin. Dedi, kimlə danışırdın, gözlətdin məni. Dedim ki, dostumla söhbət edirəm. Bayaqdan zəng edir, zanik edirdi. Bayaqdan zəng edir, zanik edirdi. Zəngini açıqıram, məni qınıyırmış. Demək ki, xalası qızın qol zəng edirdi. Nə biləyim, sevdiyim mənə sinirmiş. Nə biləyim, sevdiyim mənə sinirmiş. Hə, dur. Allah'ın oxəri. Allah sən sağlı çağırsın. Hə, qədumət versin. Sifariş göndərim ki, mən qafiyyən deyim. Deyimlər qafiyyən, burası biz də deyək inşallah, köhnə qafiyyədir. İçmərəm mən o çayı konfeti qəndi olmasa. İçmərəm mən o çayı konfeti qəndi olmasa. Nəyə lazımdır başı maçlara kəndi olmasa. Nəyə lazımdır başı maçlara kəndi olmasa. Nəyə lazımdır başı maçlara kəndi olmasa. İçmərəm mən o çayı konfeti qəndi olmasa. Nəyə lazımdır başı maçlara kəndi olmasa. Ömrü boyu düzlərimə bu sənətdə qoymuşam yüqar sədaqət izlərimə deyərəm sərə qədər ağzı bəttə sözlərə